Ermənistanın xüsusi təyinatlı səfiri Karen Mirzoyan vəzifəsindən azad edilib. Sputnik Ermənistana istinadən xəbərə görə müvafiq fərmanı baş nazir Nikol Paşinyan imzalayıb. Qeyd olunur ki, Mirzoyan bu vəzifəyə 2019-cu ilin iyununda təyin olunmuşdu. Xatırladaq ki, Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsini azad etmək üçün apardığı 44 günlük hərəkət zamanı və daha sonra Ermənistanda yüksək vəzifəli şəxslər ya istefa veriblər, ya da vəzifələrindən azad ediliblər.